Kəlbəcər rayonun Suzulu kənd istiqamətində media nümayəndələri ilə birgə minayı düşərək dünyasını dəyişən Kəlbəcər rayon icra hakimiyyətinin Suzulu kənd inzibati dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev ilə vidat mərasimi keçirilir. Yeni Avaz.com xəbər verir ki, Kəlbəcər rayon Suzulu kənd sakini 1983-cü il təvəllüdlü Arif Ağalaroğlu Əliyev 2012-ci ildən bu vəzifədə çalışıb. Arif Əliyev ailəli idi. 3 övladı vardı. Qeyd edək ki, Əliyev bir neçə media nümayəndələri ilə birgə işğaldan azad olunmuş ata-baba yurdu olan Susluq kəndinə gedən zaman onların da içərisində olduğu KAMAZ markalı sərnişin avtomaşınla ermənilər tərəfindən bastırılan tank əleyhinə minayı düşüblər. Nəticədə onunla yanaşı 2 media nümayəndəsi dünyasını dəyişib, daha 4 nəfər isə yaralanıb.